Salam dostlar, hoş gördük her birinizi. Bugün çok maraqlı turşular, mürəbbələr hazırlayıram. Demek bugün xoyaxadan dostlar iki tür mürəbbə hazırlayacağım. Soyuq mürəbbə, bir də qaynatma mürəbbəsi. Kompotunu hazırlayacağım. Demek əzgildən turşu hazırlayacağım. Bir də nar turşusu. Çok maraqlıdır, bizi axıra qədər izləyin. İnşallah ki beğenirsiniz. Birinci kompotumuzu hazırlayaq. Bismillah. Gözü görün necə gözəl rəngi alındı. Çox gözəl kompotlarımız alındı. Dostlar, indi də xoyaxan demək soyuq mürəbbəsini hazırlayıram. Belə başı hissəsindən uç hissəsini kəsirik. Mütləq xoyaxa yumuşaq olmalıdır. Yəni dəymiş olmalıdır. Kal olsa acı dadacaq. Bərk olanını soyma üçün, qaynatma üçün eləyəcəm. Dostlar, bu soyuq mürəbbə üçün olanımız 1 kilo 300 qram oldu. İndi ət maşınından keçirək. 1 kilo 300 qram da şəkər tozu tökəcəm. Bir də 100 qram qozu ləpəsini xırdalayıb tökəcəm. Əgər istəsəniz buna ərik qurusu da tökmək olar və yaxud apelsin kivi də tökmək olar. Yəni hər cür mürəbbəsi var. İndi mən sadəcə limonla
Qoz ləpəsini qarışdıracağam. Çox dadlı olur. Mütləq qovurmalıyıq. Dadlı olsun. Qabda 100 qrm da bizə qoz ləpəsi. Qozu blenderdən də keçirə bilərsiniz. Nə çox xırda, nə çox iri etmirik. Ağızda hiss olunacaq qədər doğruyuruq. Dostlar, demək 1 kilo 300 qramda şəkər tozu sökməliyəm. Demək şəkər tozunu tökdükdən sonra dostlar, gün ərzində 5-6 dəfə gedib gəlib qarışdırırıq. Tam şəkər tozu meyviyə qarışır, sonra bankalara doldurub, soyuq bir yerdə və yaxud soyuqda saxlamaq lazımdır. İndi hansı ki, qaynatma olan mürəbbəmizi hazırlayıram. Bunun da qabığını belə zolaqlı soyuram. Yəni, istəsəz tam da soymaq olar. Mən belə ləzəhli olsun deyim, belə zolaqlı soyuram. Suyun içərisində atırıq ki, qaralmasın. Hələsindən az-az edirəm. Bu mürəbbəni ilk dəfə hazırlayıram. Ona görə az hazırladım. Yaxşı olsa, yenə bir dəfə 2-3 kilo hazırlayacağım. Hep 1 kilo 300 qramda qulfu yaxamız oldu. 2 stəkan su tökdüm. Yenə 6 stəkan yarım şəkər tozu tökürəm. Kiloya kilodur. Birinci şərbətimizi hazırlayaq. Demək, çəngəllə də bir-iki yerindən belə deşləkləyirik ki, şərbət içərisində keçsin. Çünki püyəxə bərkdir. Bir-iki
Şerbetimiz kaynadı. Meyveleri tökürük. Yani tam sırası götürmürük. En azı bir 10 dakika kaynayır. Altını söndürürük. Tam soyuyor şerbetimiz. 3-4 saatten sonra pişiririk. Bakın artık Reyhan rengi böyle değişti. Peçin altını söndürürük. Bırakırıq tam soysun. Dostlar artık mürəbbəmizi koyduk yeniden ocağın üzerine. İndi bir dəfəyə pişirəcəyik. Tam pişirəmiz soyubdu. Pişənə yaxında 2 dilim limon atırıq. Mürəbbəmizin hazır vəziyyətini göstərəcəm. Əzgil turşusunu da bizə lazımdır. Əzgil, duz, 70% uksuz, nainə qurusu, bir də gilə mərzə lazımdır. İndi bizdə gilə mərzə yoxdur. Mən də tökürəm nainə qurusu. Əzgil turşusunu da bərk belə əzgil lazımdır. Artıq mövsümüdür. Yəni birazdan yetişəcək. Yəni dəyir. Çəngəllə bir iki yerlə deşləkləyirik ki, içərisinə duz geçsin. Bismillah. Bismillah. Olsa həqiqətən çox gözəl mürəbbədir. Baxın, suyun rəngi də, mətliyi də çox gözəl olub. Tam soyudu. Bunu da bankalara yığıram. Birinci çay içmək üçün bir qaba alın biraz.
Turşularımızın üzerine de bir dolu börek kaşığı tuz dökürüm. Kaynaya kaynaya da kaynar su. Bismillah. Çay kaşığın ucunda da esans. Hakikaten çok güzel peyha mürəbbəmiz alındı. İnşallah çay sifrəsində dadına bakıp size qeyd edəcəm necə dadır. İndi də nar turşumuzu hazırlayırıq. Demek nar turşusunda necə edirik? Elə dənələmirik də. Pərdəsindən aralayıb bütür-bütür eləyirik. Bütün bu pərdəsini, bax bu altının qabığını təmizləyirik. Baxın dostlar, bu şəkildə altında demək bir damcı qabığından saxlayırıq. Hansı ki süfrəyə qoyanda belə qalsın. Baxın belə bu formada hazırlayıb bankalara yığıb göstərəcəm. Necə edirik turşusunu? Sadece ehmalcı eləmək lazım ki dənələr tökülməsin. Demek narımızı təmizlədik. Hamısını bu formada elədik. İndi də yenə bankalara ehtiyatlı yığırıq. Bismillah. Belə bir kilo bankaya bir dolu xörək qaşığı tuz tökürük. Hərəsinin bir litri bankaya bir tikə qənd. Qəndi niyə atırıq? Çünki uksus tökəcəyik. Uksus nara çökməsin, yəni narda dadı gəlməsin deyə. Aydı soyuq su tökürük, isti su tökmək olmaz, çünki narın rəngini dəyişər.
tanesine bir damla uksus dökürük. Şimdi hələlik mən buna dəmir kırışqı eləmirəm, belə rezin kırışqı eləyirəm. Biraz gözləyirəm, 1-2 saat tam suyun canına çəkir. Ondan sonra dəmir kırışqı eləyib qışa saxlayacağım. Dostlar, bugün kış için hazırladığım mürəbbələr, turşular, kompot çok güzel alındı. Eminim ki siz de beğendiniz. Payaxadan hazırladığım kompot, soyuq mürəbbə, qaynadılmış mürəbbəsi, əzgil turşumuz, nar turşumuz bir-birindən maraqlı, güzel, rəngarəng güzel turşular, mürəbbələr alındı. Dostlar, kanalımıza like edib, abunə olub, yaxınlarınızla paylaşmağı unutmayın. Allah herkesten evvelceden razı olsun deyirəm. Çok sağ olun. Mürəbbələrimizin dadına bax görək. Müsüflər heyəti xoşlayır mı? Qəşəng yollar. Pişmiş mürəbbəmiz bu çeynidir. Bunun dadına baxdım. Manqib olduğuna qəşək dadır. Görək bu nətər dadır. Limon deyir, nə qədər şirin olsa bu peyxa ilə limon nə təzgi deyir, qaldırmır, nə şəkəri. Suyu lax gözəl var. Hava suyu bu çöldə. Vaya bax. Görünəndə badımcan. Badım, xırda badımcan mürəbbəsində oxşuyur. Bunu ilk dəfə hazırlayıram. Bunu hazırlamışdıq. Güye xan da bitmiş gözünü. Geç sağa verin. Ne güzeldi. Qatılığı ne güzeldi. Dostlar, həqiqətən çox gözlər qatılaşıb. Demək olar ki, limonla qozmuna tamam qeyri-adi dad verir. Çox gözəl. Onun dadına baxmamışam, bu gözəl. Buna da bax, çox gözəl.